Hər vaxtınız xeyir, xoş gəlmisiniz. Bugün sizin üçün pambıq kimi yupyumuşaq, şirin, ləzzətli bir piroq hazırlayıram. Görünüşü də çox gözəldir, məsləhətlidir. Gəlin görək, bizə nə lazım olacaq? Əlbəttə ki, un, şəkər tozu, yağ, yumurta, duz, maya, süd, qoz, biraz kişmiş də ola bilər və ilıq sütümüzün içinə mayanı əlavə edirik. Üzərinə bir azacıq, 2 xörək qaşığı daha doğrusu şəkər tozu və bir çimdik duzumuzu da əlavə elədik, qarışdırdıq. Qoyaq bir 5 dəqiqə qalsın. Qabımıza unu, həmin o qalan mayamızı, südlə bərabər yağı, yumurtanı, yağ yumurta otaq temperaturunda olsun, yağ hətta biraz ərimiş də olsa olar, ərimiş yoxa, amma yumuşaldılmış belə yumuşaq olsun, elə olsun ki, əriməyə yaxın olsun və xəmirimizi yoğururuq. Xəmirə bir azacıq da vanilin əlavə elədim ki, ətiri yaxşı olsun. Gördüyünüz kimi xəmirimiz yumuşaqdır, hətta əlimizdə elə bil ki, axıb gedir. Bundan qorxmayın, xəmiriniz belə olmalıdır. Qoyun qabın içinə, qapağını örtün və bir saat qalsın. İstəyir də olsa, daha yaxşı olar. Xəmirimiz gəldi. Yup yumuşaqdır, bir azacıq elə bil ələ yapışır. Amma yapışıb qalmır, qopur. Unlayırıq yaxşı-yaxşı və 2 gündə, 3 gündə, neçə gündə istəyirsiniz ayırın. Mən indi piroqu hazırlayıram, siz də baxın. Bunun üçün bir parça xəmirdən götürdüm və siftə əlimlə sonra oxluyla bunu bir balaca açacağım. Belə bir qabdan istifadə edəcəyim. Hətta qabdan istifadə eləməsəniz də sobanızın tavasında da bunu eləmək olar. Amma altına bir azacıq yağ sürtün. Qabdan istifadə eləsəniz, siz iş görəndə sizə rahat olacaq əlinizin altında. Ora-bura yəni qoyacaqsınız. Yağladıq. Xəmirimizi bir balaca açdıq. Fikir verin, xəmir elə bil ki, əlinizin altında böyüyür. Siz işlədikcə xəmiriniz elə bil böyüyür. Amma ki, mayası o qədər də çox deyildi. Qabımızdan biraz böyük götürürəm mən. Ha tərəfə istəsəniz, o tərəfə dartılan bir xəmirdir. Və indi elə eləyirəm ki, qırağları qabın ölçüsündən uyğunlaşsın. İçliyini hazırlayıram. Bunun üçün qoz. Qozu bir azacıq döyün ya əzin. Üzərinə şəkər tozu və bir ovuc qara kişmiş götürmüşəm. Siz hansından istəsəz istifadə edə bilərsiniz. Hətta heç bir şey qoymasanız da olar. Yəni, nə qoz, nə kişmiş. Çünki xəmirimizdə şirini var. İçərisində bir balaca besok səpib, eyni işləri görə bilərsiniz və piroqunuz çox gözəl alınacaq. Kişmiş, qaysı, yəni nədən istəsəz burada istifadə edə bilərsiniz, pavidla. Qəşəcə belə qıraqlarını da içəri qatlayırıq, yəni içliyimizin üstünə qatlayırıq ki, belə elə bil ki, bir hündürlüyü olsun. Ortasına da indi ortasına, qırağlarına bəzək hazırlayırıq. Xəmiri yaydım. Bir neçə dairə kəsdim. Dairəni ortadan kəsirsiniz. İndi səliqə ilə bu dairənin tən ortasından kəsmişdiniz. O yarpaq kimi alınır. Onun ortasından bıçaqla bir balaca iz qoyun və o izin yanlarını yaxınlaşdırım görəsiz. Beləcə bıçaqla çərtirsiz. Yəni kəsirsiz də əməlli başdı. Çünki onlar şişəndə onsuz da yapışacaqlar.
Vəssalam, belə bir yarpağımız əmələ gəldi. Bu yarpaqlardan bizə çox lazımdır. Beləliklə, bütün yarpaqlarınızı hazırlayırsınız. Burada istəsəz yarpaq, istəsəz gül, istəsəz ürəyiniz nə istəyirsə o formanı kəsib qoya bilərsiniz. Hazır kəsən alətlər var, onlardan da istifadə eləyə bilərsiniz. Bir dənə xəmir yaydım. İndi belə bir alət var, onunla kəsəcəyəm. Bu setka eləmək üçündür. Setkanın yaxşı alınması üçün və sizə əziyyət verməməsi üçün xəmirin üstünə çoxlu un sərpin. Əlinizlə onu elə bir xəmirə yedirdin. Daha sonra kəsin. Onda daha yaxşı alınır. Yəni birinci vaxtlar elə eləyin, sonra örgəşəcək əliniz. Görürsüz belə aralananda burada setka kimi bir şey alınır. İkinci dəfə üstündən keçmək olmaz. Buxlovun üstünə götürün və xəmirinizin üstünə qoyun. Harda işlədəcəksinizsə və beləcə əlinizlə aralayırsınız. İndi göyərçinləri hazırlayırıq. Xəmirinizi bu cürə açın. Düyün vurun. Düyün vuranda düyünün bir başında göyərçinin başı uzundursa qatlayın içəri. Və burnunu belə iki barmağınızın arasında elə bil çimdikləyirsiniz. Quyruğu uzundur, yenə qatlayırsınız. Masanın üstünə qoyun və barmağınızla basın. İndi köməyinizə bıçaq qayçı gələ bilər. Və quşun gözlərini hazırlamaq üçün baxın, qərənfildən istifadə eləyə bilərsiniz. Mənim əlimin altında qara üzüm var. Həmin qara üzümdən iki dənə balaca parça kəsirəm və gözlərinin yerinə deməli yerləşdirirəm. Yəni görünsün ki, orada göz var. Qayçını götürürəm, çimdiklədiyim yeri çərtirəm və alınır dimdik. Belə bir göyərçinimiz alındı. Quyruğunu da indi bıçaqla yarpağı çərtdiyimiz kimi çərtirəm. Qayçılar da ürəyiniz istəyən yerdən kəsin. Əgər lazımdırsa sizə elə bil ki tükləri olacaq bu cürə. Yəni bu da bizim ana göyərçinimiz. İndi iki dənə də bala hazırlayacağım. İkisini qoşa bir yerdə hazırlamaq üçün baxın bu cürə U şəklində üst üstə qoyursunuz və yenə də düyündən keçirdirik. Baxın, altdan keçirdirik. Yenə də iki göyərçinin başı alındı. Arxada isə quyruqlarıdır. Sözün düzü, bugünkü videomdan özüm də narazıyam. Kamera elə bil qaçıb, çəkdiklərim görükmür. Başım qarışıb göyərçin düzəltməyə də. İndi neyini? Belə olub bu dəfə. Keçin təsirimdən. Yenə də quyruqlarını bu cürə kəsirik. Gözlərinin yerinə də qara kişmiş yerləşdiririk. Bu da bizim bala göyərçinlərimiz. Çiçəkləri də görürsünüz. Dairə kəsdim. Çərtdim 3-4 yerdən. Ləçək alındı. Hazırladığımız xəmiri yarım saat yer mayası almaq üçün qoyuruq bir qırağa. Sobanın içinə qoyun. Amma sobanı hələ yandırmamışsınız. Düz deyilmi? Ki üstü qurumasın. Çünki bunun üstünə selofan qoya bilməzsiniz. Dəsmal ata bilməzsiniz. Sobanın içində isə o nəmini buraxmayacaq. Yəni qurumayacaq. Təkcə mayalanacaq da. Ona vaxt lazımdır. Yarım saat, 40 dəqiqə. Və ondan sonra çıxardın. Sobanızı 200 dərəcəyə qədər qızdırın. Qoyun sobaya. Hardasa yarım saatda bişəcək. Baxın, tam qızarsın. Həm altı, həm üstü. Bir azacıq saraldısa götürməyin. İçi çiğ qala bilər. Çünki burada xəmir çoxdur. Baxın, sizə elə gələcək ki, bu yanıb. Elə deyil, yanmayıb. O qızarıb. İndi çıxardandan sonra üstünə şirin su çəkirəm. 2 xörək qaşığı su, 1 xörək qaşığı şəkər. Qarışdırın yaxşıca və çəkin üstünə. Sözün düzü bunu içəri qoyanda da, sobaya qoyub pişirəndə də çəkmək olar.
Və çıxanda da çəkmək olar, iki dəfə çəkmək də olar. Yəni, görün necə alınır, görün nə gözəl alınır. Siz onun rənginə fikirləşirsiniz ki, yanıb, o elə qızarmasa, onun içi o cürə bişməz və necə deyim sizə, belə pambıq kimi olmaz. Çox ləzzətli bir bulkadır. İçi ağappaq, üstü qəşək qızarmış. Gördünüz, indi üstünə işıq düşür, nə gözəl görünür. Otaqda işığın gücü az olduğu üçün sizə yanıq kimi görünür bəzən çəkdiklərim. Xoşunuz gəldi, xoşunuz gəldisə paylaşın. Bu sizin mənə köməyinizdir. Like edin. Abunə olmayanlar abunə olsun. Abunə olub videoları almayanlar aşağıda zəng işarəsi var. Ona bassın, onda videonu alacaqsınız. Və bayramlarınız mübarək olsun. Cibiniz dolu, eviniz ruzi bərəkətli olsun. Sağ olun, sağ ola qalın.